Zəngilan hava limanına beynəlxalq status verilib. Bununla bağlı baş nazir Əli Əsədov sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Zəngilanda tikintisi başa çatdırılmış. Beynaxaq uçuşları yerinə yetirmək üçün müvafiq standartlara cavab verən hava limanına beynaxaq status verilsin. Beynaxaq təşkilatlara məlumat göndərilməsi ilə bağlı Xarici İşlər Nazirliyinə müvafiq tapşırıq da verilib. Zəngilan hava limanı üçün ICAO və IATA-nın beynaxaq kodları, həmçinin Eurocontrol təşkilatının naviqasiya vasitələrinin bütün çağırish siqnalları təyin edilib. Qeyd edək ki, aeroportun uçuş enmə zolağının uzunluğu və eni müvafiq olaraq 3000 metr və 60 metrdir. Ob'yekt qanunun bütün tələblərinə əsasən uçuşların təhlükəsizliyinin təmin edilməsi üçün cihazlar üzrə enmə və naviqasiya sistemləri, işıq texniki sistemlər, birinci və ikincili müşahidə radiolokasiya stansiyası ilə tam təchiz edilib. Peronun sahəsi 60000 kvadrat metrdir. Zəngilan hava limanı texniki cəhətdən tam komplektləşdirilib, bütün tələb olunan avionaviqasiya avadanlıqları ilə təmin edilib, hava hərəkətini avtomatlaşdırılmış idarəetmə sistemləri ilə təchiz edilən qüllənin tikintisi başa çatdırılıb.